Əricə salam. Özünə kanala xoş gəlmisiniz. Dostlar, bugünkü video çox qısa olacaq çünki sizə bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Bugündən etibarən əgər sizin Azərsel nömrənizi xəttli bir tərəfli bağladırsam, 08103 qısa nömrəsinə SMS göndərə biləcəksiniz. Yəni baxmayaraq ki 08103 qısa nömrəsi pulsuzdur. Əgər sizin nömrənizin xətti bir tərəfli bağlanarsa, o zaman nə zəng gedəcək, nə də adi nömrələrə SMS gələcək. Lakin nəzərə alın ki qeyd olunan qayda yalnız Fakturasız xətt nömrələri üçün nəzərdə tutulub, yəni SIM-SIM nömrələri üçün. Abunə nömrələrində bu qayda keçərli deyil. Bu qədər dostlar, ümid edirəm ki, məlumat sizin üçün faydalı oldu. Məsləhət görürəm ki, evdə qalasınız, sağlam qalasınız və özünüzə yaxşı baxın. Növbəti videoda görüşmək ümidi ilə.